Bəli, salamlayıram bütün hər kəsi kim ki məni dinləyir. Mən Seyfulazadə Jalə, 9-cu mədən sakini, Bakı şəhərində yaşayıram. Burada qeydiyyatdayam. Mənim qazım yoxdur, mən şikayətçiyəm. Bütün baş duran adamlara fikrimi bildirmək istəyirəm ki, nəyə görə mən və 15 nəfər daxil aldadılır. 200 manat hərəmiz 15 nəfər daxil pul yığmışıq. 15 çox, yəni 20 də, yəni 15-dən də çox. Bu qaz torbasını çəkmişik, bu qaz torbasını çəkmişik biz 2 il bundan qabaq. Biz bunu qoşa bilmirik. Haçan da qoşulur, deyirlər avarinidir, niyə qoşursunuz öz başına? Bəs biz öz başına qoşuruqsa, heç biz bunu işlədə bilmədik. Gəldilər, kəsdilər həmən günü, apardılar ki, mənə dedilər ki, qaz sızması var. İndi bunun qaz sızması var, gəlib özləri problemi həll eləmə. Mən də bunu belə fikirləşdim. Neçə müddət bundan qabaq olub bu hadisə? Bu hadisə olub 1 il bundan qabaq. Mən də fikirləşdim, Mehriban xanıma yazım, Azərbaycan vitse-prezidenti birinci xanım, gözəl Mehriban xanım Əliyevaya yazım, fikrimi bildirdim və o da o kağız da mənim də göstərə bilərəm sizə. Orada yazılıb ki, departament səyi ilə və texniki baxış səyi ilə bu qazın çəkilişinə köməklik olunsun. Bu misrala diqqətlə fikir verin, yəni məni dinləsinlər. Mən uşaq deyiləm, savadsız olsun da bu kəlməni səlis şəkildə mən sizə izah edirəm. Köməklik olunsun. Mənim bu qazım təkcə mənimdir. Mənim imkanım olmadığına görə 15-20 nəfəri yığmışam. Mən bu qazı torbanı çəkilməyinə səy göstərmişəm. Elə bir vasitəçi kimi olmuşam. Yəni biz buna pul vermişik də. Biz də dövlətdən havayı bir şey istəmirik. Biz istəyirik ki, bizim qazımız gəlsin və bu qazın gəlişində də hərə özünə düşən məsuliyyəti yerinə yetirəcək. Sadəcə mənim deməyim budur ki, məni və mənimlə daxil bütün insanları niyə aldadırlar? Niyə deyirlər ki, ay sabah gedirlər birisi gün, birisi gündür, o birisi gün qaz çəkiləcək. Axı çəkilmir. Mən özüm də 4 uşaq anasıyam, evim buz kimi. Özüm bu qeydim put qaynağı, mənim bu dəqiqə bu havadadır mənim evim. Yəni çöl havasındadır. Mən bu dəqiqə bu formada evə girirəm. Uşaqlarım da bu formada gəzir. Yəni belə. Yəni mənə bir eşidən demirəm, ümumiyyətlə bir yazıq əlində qələmi olan məni eşidəcək, ümumiyyətlə çox xahiş edirəm. Baxın, bildirirsiniz ki, Mehriban Əliyevaya məktub yazdınız və məktub yazılandan sonra sizə köməklik olunması barədə cavab gəldi. Bəli, mənə deyiblər ki, sizin çağınız gələcək sizə, indi axırıncı dəfə gələndə deyiblər, sizə də çağınız gələcək, hələ gəlməyib. Məktub gəldikdən sonra, məktub sizə gəldikdən sonra qaz idarəsi və yaxud da ki, Sabunçu rayonun hər hansısa bir qurumundan sizə nümayəndə göndərildimi bu məsələ? Bəli, bəli, icra başçısından da nümayəndə gəldi. Qazın baş rəisi belə. Bütün hamının, hətta kimin qazı yoxdur bu torbaya, kim pul verməyib, mən şəxsən özüm, hamısının evinin şəklini dedilər ki, bir kəlmə dedilər ki, hamının qazı olacaq. Mən də dedim ki, burada hamısı əskər analarıdır. Hamının qazı olacaq. Kim ki pul verməyib belə hətta qazı olan şəklini özüm olan telefonu ilə çəkdim, göstərdim. Onlar da söz verdilər ki, qaz olacaq. İndi çox xahiş edirəm. Nə sizin qəlbiniz qılırsın, nə bizim bu azərbaycanlıların qəlbi qılır. Elə olmaz axı. Demək istəyərdim ki, yəni adım, familiyam Seyfulazadə Jalə Arif qızı, 9-cu mədən sakiniyəm. Yəni 4 uşaq rayonu, Sabunçu rayonu, Bakı şəhəri. Burada qeydiyyatdayam. Yəni əlaqə saxlamaq istəyən olsa, yəni 070-248-10-27. Mənim başıma bir iş gəlindən sonra deməsinlər ki, anamız heç nə bacarmaq, bu dövlət. Elə deyil, dövlətim çox gözəl dövlətdir. Mənim dövlətimdə hər şey eşidilir. Amma mənə burada aşağıdakılar elə yola verirlər, elə bilirlər ki, mən sıradan bir insanam. Mən 4 uşaq anasıyam. Mənim sözümə haqqım var. Bu günləri mən bu sözümü deməsəm, sabahları mənim başıma bir iş gəlindən sonra mənim uşaqlarıma nəyə lazımdır? Baxın, bir çox evlərdə qaz sayğacları var. Baxın. Bəli, bəli. Görürsünüz, hamısı qanunla işlədən adamlardır. Bu cəmaati incitmək lazımdır. Görürsünüz, biz də burada qonşuyuq bir-birimizə. Mən baxıram, görürəm, onun sayğacı var. Deməli, mən də o sayğac qoymalıyam. Onlar da deyirlər ki, yox, siz havaya qaz. Heç kim havaya qaz istəmir. Ay, qardaşım, ay, məni eşidənlər. Hamı deyir ki, nədir bunun qiyməti, dəyəri? Dövlət rüsumunda biz oğurluq malı istəmirik. Biz öz ana torpağımızın malını istəyirik. O da dövlət rüsumunda. Dövlətə hörmət olaraq biz onu istəyirik. Sübut üçün gətirdim sizi bura ki, yəni bu şoçuk keçən il qoyulub, deyirlər ki, icazə yoxdur. Bəs bu qoyulubsa, yaxşı eləmişsiniz, qanunlandır, cəmaat pulun verib. Bəs biz də havayı istəmirik, bizə də köməkli. Mən də bunu müraciət elədim. Yəni, mənim imkanım olmasa, indi axır ki, indi cəmaat pulun verər. Yəni, mənim imkanım yoxdur, amma kiminsə imkanı çatacaq, yəqin ki, pullarını verəcəklər. Onu qanunla qanunlaşdırıb eləmək olar. Amma ki, yəni, kör-kör, gör-gör. Hətta burada heç adam yaşamır, amma bunun şoçuku durur burada. Bu düzgündür. Nədəcəz düzgündür? Heç bu adam yaşamır burada, amma bunun şoçuku var. Çoxdan qoyduğuma görə qanunu sayılır. Nə olsun indi, mən də bəs qonşu gedməliyəm, padruqamın evində qalmalıyam.
Və hal-hazırda evin nə ilə qızdırırsınız, baxın. Soyuq bu havada. Heç nə, kurtka geyinərək evə klonkalar qonşu verib, mən klonkaları vurmuşam, yəni sağ olsun qonşu, yəni onu verib mənə. Pəncərə yəni o vəziyyətdə, heç şüşə yolan, mən qız uşaqlarını o şəraitdə böyütmüşəm. Mən yəni uşaqlıq evində ofisant işləyə-işləyə 2016-cı ildən mən uşaqlarıma ancaq qarnına işləmişəm. Yəni durub hansısa, o da əlimdən gələn bu. Mən durub qapı ala bilməmişəm, yəni nəsə eləyə bilməmişəm. Mənim heç hamamım yoxdur. Yəni, bu hamamda uşaq kimi girmək olar mı? Mən sual vermək istəyirəm. Yəni, mənim uşaqlarımın heç hamamı yoxdur. Nəyə görə sındı keçən il? Bu ayaq yolu qaranlıq olduğuna görə mən qorxdum. Çıxanda mən burdan yıxıldım, mənim qolum üç tərəfli sındı. Yəni qaranlıqda mənim özümü də qorxum var, uşaqlarımın da qorxusu var. Yəni şəraitsizlik belə qorxudur adamı, nəinki qaranlıq. Tutamır orada. Mənim peçim yəni yoxdur, ora bir şey. Yəni məktəbə belə gedə bilmədi keçən ildən bəri. Mən amma məktəbin dəyişdirdim. Mən padruqamın evində saxoz romanda qaldığıma görə. Elə mən məktəbin dəyişdim, karantin girdi. Elə hələ də mənim uşağımın sənədləri saxoz romanda qalıb. Heç mən poliklinika sənədinə kimi belə heç gətirib çıxada bilməmişəm. 78 nömrəli məktəbə yəni. Evi nə ilə qızdırırsınız? Heç nə ilə. Mən yəni evdə olmuram. Yəni uşaqlarımı götürürəm. Birini mənim bu gözəl qonşum yəni evinə aparır, birini o öz evində saxlayır. Biri gedir balaca uşaqla oynayır bütün günü burada qonşuda. Mən də elə bu qapı qonşuda qalıram yəni. Yeməyimi belə indi gəlib baxa bilərsiniz. Yəni bu qaz balonu təhlükəli bir şeydir də yəni. Bu qaz balonu təhlükəli bir şeydir. Hava sızır, uşaqlar onu çox da işlədə bilmirlər. Çox vaxtı qoymuram işlətməyə. Yeməyi qonşuda mən bişirirəm. Yəni bu da yəni soyuq su ilə mənim uşağım belə yəni qoymur mənə iş görməyə. Özünüz görürsünüz ki, hal-hazırda mən nə vəziyyətdəyəm. Soyuq su ilə qabları yuyur, qoymur mənə, yaxın qoymur. Yəni sabahları mənim uşağım da əldən gedəcək.